Rusların Qaradənizdə Ukrayna gəmilərini ələ keçirməsinə cavab olaraq Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Rusiya prezidenti Vladimir Putinlə qarşıdan gələn G20 sammitinə planlaşdırılan görüşü ləğv edib. Bu barədə Trump Twitterda yazıb. Stat: Gəmilərin və dənizçilərin Rusiyadan Ukraynaya hələ də qaytarılmamasını nəzərə alaraq qərara gəldim ki, Argentinada prezident Vladimir Putinlə nəzərdə tutulan görüşümü ləğv etməyim əlaqədar tərəflərin hamısı üçün yaxşı olar. Statın sonu. Bakı Nəqliyyat Agentliyi küləklə bağlı xəbərdarlıq edib. Agentliyidən verilən məlumata görə, qurum hazırda paytaxtda müşahidə edilən küləkli hava şəraiti ilə əlaqədar sərnişinlərə dayanacaq pavilyonlarında avtobus gözləyərkən diqqətli olmalarını xahiş edir. Həmçinin nəqliyyat mübadilə mərkəzinin ərazisində yolun hərəkət hissəsinə çıxmamağı, yalnız müəyyən edilmiş dayanacaq məntəqələrində avtobuslara minib düşməyi, yolun qarşı tərəfinə keçərkən müəyyən olunan piyada keçidlərindən istifadə etmələrini tövsiyə edirik. Sürücülərə isə tövsiyə edirik ki, hərəkətdə olarkən yollarda müəyyən edilən sürət həddinə və yol nişanlarının tələblərinə riayət etsinlər. Səlahiyyət müddəti 2017-ci ilin martın 5-də bitən İnsan Hüquqları üzrə müvəkkil Elmira Süleymanovanın yerinə nəhayət ki namizəd tapılıb. Məlumata görə, ombudsman vəzifəsinə Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, Yeni Azərbaycan Partiyası Nəsimi rayon təşkilatının sədri 21 saylı Nəsimi 1-ci seçki dairəsindən deputat Məlahət İbrahim qızının seçiləcəyi gözlənilir. Bununla bağlı artıq yekun qərar verilib və yaxın zamanlarda onun namizədliyi Milli Məclisə təqdim olunacaq. Qeyd edək ki, 2002-ci və 2010-cu illərdə insan hüquqları üzrə müvəkkil seçilən 81 yaşlı Elmira Süleymanovanın səlahiyyət müddəti 2017-ci ilin martın 5-də bitir.